Hər vaxtınız xeyir olsun, əziz kanal istifadəçiləri. Bugünkü mövzumuz hər hansısa bir bölmə haqqında olmayacaq. Bugünləri mən xəmsə hazırlıq kursunu B kateqoriyası üzrə keçirdiyi sınağın izahını vermək istəyirəm. Ona görə də heç vaxt uzatmadan biz keçək. Deməli, 15 sual əhatə olunub, açıq testlər də var, o qədər də çətin deyil. Hər bölmə haqqında ümumi anlayışınız olsa, düşünürəm ki, artıq yazə bilərsiniz. Və birinci sual əməli yazı nümunələrinə aiddir. Biz bilməliyik ki, dövlət qurumuna düşən suallardan biri də məhz əməli yazı nümunələridir. Çünki hər sınaqda, hər qəbulda biz əməli yazı nümunələrinə aid bir testin düşdüyünü müşahidə edirik. Bir əsər, tamaşa, konsert, kinofilm, təhlil və tənqidini ihtiva edən məqalə, yazı, resensiyadır. Söhbət hansı əməli yazı növündən gedir? Söhbət burada rəy əməli yazı növündən gedir. Çünki biz bilməliyik ki, hər əməli yazı növündə bir xüsusi açar sözlər var ki, həmin açar sözlərlə söhbətin nədən getdiyini müəyyənləşdirə bilərik. Və rəydə də tənqid, təhlil sözlərindən biz müəyyənləşdirə bilərik ki, söhbət rəydən gedir. Ancaq yadımızda saxlamalıyıq ki, rəy təkcə müsbət cəhətləri özündə əks etdirmir. Rəydə həmçinin hər hansı bir əsərin kinofilmin mənfi cəhətləri də öz əksini tapa bilər. Həni qədər cavab variantı oldu B. Biri düzəltmə söz deyil. Deməli, düzəltmə sözü necə bizdən belə bir test istəyəndə biz düzəltmədir, düzəltmə deyil, onu dairəyə alırıq. Biri düzəltmə hissəsini dairəyə alırıq. Bir gəlin təhlil, düzəltmə olmasa üçün söz necə olmalıdır? Kök və leksik şəkilçi olmalıdır. Gəlin təhlil eləyək, öl, gün, əz, ilik, tut, qonun. Burada q olmalıydı. Kəs, ilik. Çolaq sözünün isə kökü sadədir. Ümumiyyətlə, söz özü sadədir. Çolaq. Bu, heç bir bu sözün tərkibində heç bir leksik şəkilçidən istifadə edilməmişdir. Ona görə də cavab bəndə olacaq C bəndi. İş adamlarının sahibkarların çıxışları nativliyin hansı sahəsinə aiddir? Biz unutmamalıyıq ki, burada bu nitq mədəniyyəti bölməsinə statiklik sahələrinə aiddir. Və burada söhbət işgüzar subdan gedir. Yenə də iş adamları, sahibkarları dedikdə artıq yadımıza saxlanmalıyıq ki, onların nitqi işgüzar natiqliyə aiddir. Cavab olacaq D bəndi. Məntiqi ardıcılığı tamamlayın. Burada sözlərə baxsaq, biz görərik ki, arxaizmlərdən söhbət gedir. Arxaizmlərin ardıcılığı gözlənilir. Bu baxımdan da biz Y bəndini güzel, daha məntiqi və uzun həsat edə bilərik. Yaxşı olar ki, leksika bölməsində, köhnəlmiş sözlər bəhsində həmin bu sözlərə baxasınız, artıq sizin yadınızda qalmış olacaq. Çoxaltma dərəcəsində olan sifəti, deməli, çoxaltma dərəcəsi istəyir bizdən, başqa bir dərəcəni istəmir. Ümumiyyəcə, biz bilirik ki, sifətin adi, azaltma və çoxaltma dərəcələri var. Ümumiyyəcə, yadımızda saxlanılır ki, sifətin dərəcələri, yəni bunların hamısı sifətin üzərinə artırılır. Sifətin üzərinə biz bu dərəcə çəkilçilərini artırırıq. Başqa bir nitq hissəsinin üzərinə artırmaqla biz çoxaltma dərəcəsini, azaltma dərəcəsini yarada bilmərik. Məsələn, kitabça bir dəqiqə bu yaxşıq deyəcək. Məsələn, kitabçaya baxaq. Kitab sözün köküdür, amma kitab isimdir. İsim olduğuna görə bu variantı biz kitabça sözün çoxalma dərəcəsində olan söz hesab edə bilmərik. Soğuk azaltma dərəcəsində şəkilçisi də bu da gedir. Tünç sözü çoxalma dərəcəsinin əlamətlərindən biri olsa da isimə qoşulur. Sifətə yox. Ona görə bu variant da getdi. Sonra ən əvvəl, əvvəl burada sifət deyil, ən ədatı sifətə artırılmayıb, ona görə bu da getdi. Qaldı bircə deyəbəndi, xırdaca, çünki xırda sözü sifətdir. Cavacan şəkilçisi də sifətdə artırmaqla rahatlıqla düzələ bilib. Ona görə də cavab bəndə oldu. Keçək digər testdə. Ahəng qanunun pozulduğu. Ümumiyyəcə, biz yadımızda saxlamalıyıq ki, ahəng qanunun pozulması alınma sözlərdə müşahidə olunur. Alınma sözlərdə müşahidə olunur. Lakin, çox üzrü sayın, küçüyə daha yaxın olduğuma görə maşınların səsi gəlib düşürsə, videoya yəqin ki.
Anlamlı sözlərdə müşahidə olunur nə ahəng qanunun pozulması. Amma bu demək deyil ki, bütün ahəng qanunun pozulan sözlər alınmalı. Dilimizdə bir qrup sözlərimiz var ki, onlarda ahəng qanunu pozulsa da, həmin sözlərimiz milli sözlərdir. Məsələn, tikan, quzey, ilan, ildırım, işartı, ilxı və s. kimi sözlərdə ahəng qanunu pozulsa da bizim milli sözlərimizdir. Bu baxımdan dövəndini biz doğru cavab variantı olaraq saymalıyıq. Könlüm yaz istəyir, taliyə qış deyir. Burada tabirsiz mürəkkəb cümlədən söhbət gedir. Tabirsiz mürəkkəb cümlə bəhsinə aid sadə tipli testlərdən biridir. Gəlin, bura amma ancaq bağlayıcısını əlavə edək. Könlüm yaz istəyir, amma taliyə qış deyir. Və biz burada qarşılaşdırma əlaqəsini görürük. Amma ancaq qarşılaşdırma tabirsiz bağlayıcısıdır. Və burada iki fikir qarşı-qarşıya qoyulur. Könlüm yaz istəyir, amma taliyə qış deyir. Və iki fikrin bir-birinə təzad yaratdığını müşahidə edə bilirik. Ona görə də doğru cavab bəndə olacaq, yə bəndə. Ey gücü, sey gücü, deyəm, burada altına xəç çəkilmiş sözlər ey və sey sözləridir. Deyir ki, cümləsində altına xəç çəkilmiş sözlər hansı haldadır? Kənardan baxanda adlı hala oxşuyur, çünki çəkilçisi görünmür, hələ ki görünmür. Amma biz diqqət etməliyik ki, deməli, mənsubiyyət çəkilçisi özündən əvvəl yiyəlik halda olan sözü tələb edir. Mənsubiyyət çəkilçisi özündən əvvəl yiyəlik halda olan sözü tələb edir. Deməli, yiyəlik halda özündən sonra mənsubiyyət çəkilçisi olan ismi tələb edəcək. Burada əslində gücü nəyin gücüdür? Elin gücü, selin gücü. Məsələn, elin gücü. Və səliqəsiz oldu. Elin gücü, selin gücü. Deməli, bu birləşmədə də biz yerik hala müşahidə edirik. Gizdənsə belə, yəni bilməyən yerik işləni. Biz bilirik ki, yerik və təsirlik hal müəyyən və bilməyən olmaqdan iki yerə bölünür. Amma burada cavab bəndə olacaq. A bəndi. Keçən növbəti testdə. Əvəzliklərdən hansı ancaq sifətin yerində işlənə bilir? Baxın, ancaq sifətin yerində işlənən istəyir. Belə əvəzliyi həm sifətin yerində işlənir, həm zərfin. Elə də onun kimi. Elə belə əvəzlikləri həm sifət, həm zərfin. Heç kəsdən, heç kimsə ismin yerində işlənir. Bir də cavab qalır həmin. Çünki həmin, məsələn, qırmızı kitabı aldım, həmin kitabı çox bəyəndim. Yəni, söhbət hansı kitabdan gedir və qırmızı kitabın özündən gedir, düzdür mü? Çöyük qanun divarındakı lövbəyə çəkilmiş sümbül şəkil hansı yazı növrə aiddir? Deməli, burada diqqət etməliyik nəyə? Yazının bir sıra mənə növləri var. Diaqrafi, piktografi, fonografi, silabit, əşəvi yazı növləri var və bunlar tarixə inkişaf ediblər. Və əgər orada biz çörək dükanında baxırıqsa ki, orada sümbül satılmır, düzdür mü? Biz baxırıq, sümbül şəkilən sayısən orada çörəyin satıldığını müəyyən ediriksə, biz artıq burada ideyamızı, təxəyyülümüzü işə salır. Və bu baxımdan da biz bunu ideografik yazıya götürür. Şəkil yazı yox. Çünki həmin tükanı sümbül yox, məhz çörək satılır. Dünən onunla evə dək getdi. Gəlin, baxaq, burada qoşmalar hansılardır. Var, bir də dək. Dəki qədərlə əvəz edə bilirik. Onunla da parçalaya bilərik. Onun ilə. Ümumiyyətcə, bu ailə yadımızı saxlamalıyıq ki, həm qoşma gedir, həm də bağlayıcı gedir. Əgər biz laləni və ilə əvəz edə biliriksə, olur bağlayıcı. Yəni, və ilə əvəz edə biliriksə, və ilə əvəz edə biliriksə, olur bağlayıcı. Məsələn, Bətulla Fazil baxçaya getdilər. Bətul və Fazil baxçaya getdilər. Əvəz edə bilirik, deməli, bağlayıcıdır. Amma Bətul karandaşla şəkil çəkildi. Bətul və karandaşla şəkil çəkildi demirik, düzdür mü? Bətul karandaş və şəkil çəkildi demirik. Deməli, əgər olanı və ilə əvəz edə biliriksə, qoşma olur. Burada qoşmada, gəlin baxaq, siz cəhansını, valla bilgəli olan evə dək mənim məsafəmi bildirir, ona görə bilgəli və məsafə beybəndir. Cümlələrin birində dar çəkilçisi zərf yaratmışdır. Ümumiyyətlə, darda çəkilçisi həm zərf yaratma funksiyası var, həm də yerlik halın funksiyası var. Şəhərdə zərf deyil, yerlik halda, maşında yerlik halda, ağaçda yerlik halda, oğlanda yerlik halda. Çünki yerini bildirir. Amma yerdə isə yerini bildirmir, zamanını bildirir. Və bu baxımdan burada daha leksik şəkilçidir. Burada zərf yaradır. Hansı sözlər səhv yazılmışdır? Qaça-qaç düzgün yazılıb bu getdi. Manastırda ıl olmalıdır. Deməli, bu səhv yazılıb. Hava düz yazılıb.
kağız köz biz bilirik ki, bir tərəfə ayrılır. Deməli, bayaqki video 10 dəqiqədən sonra kəsildiyinə görə, ona görə buradan davam edək, qaldığımız yerdən. Biz qalmışdıq, səhv eləmirəmsə bu testdə. Hansı sözlər səhv yazılmışdı? Bundan əvvəl də dediyim kimi. Deməli, qaça-qaç sözü düzgün yazılıb. Bu səhv deyil. Qaça-qaç sözü düzgündür. Bu deyil. Monastır sözündə ı hərf olmalıdır. Bu səhvdir. Abuhava sözü düzgün yazılıb. Bu deyil. Kağız kilo sözü bir tərəfə ayrılıqda işlənə bilən, digər tərəfi isə ayrılıqda işlənə bilməyən sözlər defsinə yazılır. Deməli, bu olunur. Bu səhv yazılmış sözdür. Disput sözü düzgün yazılıb. Bu getdi. Sarı köynək sözü səhv yazılmışdır. Bunu da götürürük. Deməli, 2, 4, 6. Hansı sözlər bizim dilimizdən başqa dillərə keçmişdir? Deməli, biz bilirik ki, dilimizdə olan bütün sözlər bizim milli mənşəli sözlərimiz deyil. Bizim dilimizə başqa Rus Avropa dilli və yaxud da ki, Ərəfəs mənşəli sözlər var. Amma bu demək deyil ki, təkcə sözü biz alırıq. Həmçinin bizim dilimizdən də başqa dillərə sözlər keçmişdir. Məsələn, kəmpiç, sandıq və ütü sözləri Rus dilində aktiv şəkildə işlənilən sözlərdəndir. Və leksika bölməsinin əvvəlində oxumuşsunuzsa, orada görə bilərsiniz ki, kərpiç, ütü və sandıq sözləri bizim dilimizdən digər dilə keçmiş sözlərdəndir. Fəsad isminə hansı hal şəkilçilərini artırsaq, son samit kər tərəfiz olmaq. Deməli, yəni halın şəkilçisi un, in, un, ün şəkilçisidir. İndi gəlməni yazaq. Fəsadın. Fəsadın çıxışlı hal şəkilçisi dan. Fəsad dan. Yəni hal şəkilçisi A, Ə şəkilçisidir. A üstü 2, fəsada, və yeni kəlin şəkilçisi isə dağda şəkilçisidir. Fəsada. Deməli, deyir ki, sözün son samitinin kər tərəfiz olunması, sözün son samiti D-dır, D-nin tadırsa, D-dır, D-nin kər samit qarşılığı T-dır. Deməli, bizə lazımdır ki, sözdə D hərfi T kimi tərəfiz olsun. Fəsatın deməliyik, buna görə bu getdi. Fəsatdan deyirik, bunu götürə bilərik. Fəsatan deməliyik, bu getdi. Fəsatda deyirik, D-dür də götürə bilərik. Deməli, 2... Və 4, düzgün cavablar variantınıza daxil edilə bilər. Beləliklə, 15 testdən sonuna gəldik, çatdıq. Güman edirəm ki, sizə müəyyən qədər anlaşıqlı oldu. Əvvə səslərə görə, xışıltıqlara görə çox üzrü sayın mənim, çünki ehtiyacım olan və keyfiyyətli proqramı hələ də tam tapa bilməmişəm və biraz əvvə səslər də olur. Bütün xışıltıqlara görə üzrü sayın. İnşallah növbəti videolarımızda, növbəti dərslərimizdə bunlar sizə bu qüsurlarımız aradan qaldırılmış olar. Dinlədiyiniz üçün təşəkkür edirəm. Mənə olan təklif və iradlarınızı videonun altında qeyd edə bilərsiniz. Və YouTube, Facebook kanalımda paylaşın. Əlaqə vasitəsi də var. Əlaqə saxlamaq üçün mənlə əlaqə saxlaya bilərsiniz. Və belə, təşəkkür edirəm dinlədiyiniz üçün. Növbəti video dərslərdə görüşmək ümidi ilə özünüzə yaxşı baxın.